Tbilisi'də ötən axşam 4 Azərbaycanlının ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Tbilisinin yaxınlığındakı aşağı soğanlıq qəsəbəsində yüksək sürətlə hərəkət edən avtomobil əvvəlcə başqa bir maşına çırpılıb, daha sonra isə 7 piyadanı vurub. Hadisə nəticəsində 25 yaşlı qadın və onun 4 yaşlı uşağı dünyasını dəyişib. Xəsarət alan 4 nəfər xəstəxanaya çatdırılıb. İkisinin həyatını xilas etmək mümkün olmayıb. Onlardan biri 7 yaşlı uşaq olub. Ölən və xəsarət alanlar Məmmədovlar ailəsinin üzvləridir. Qazanı törədən sürücü hadisə yerindən qaçsa da sonradan saxlanılıb. Gürcüstan qanunlarına görə 4 nəfərin ölümünə səbəb olan 25 yaşlı qadın sürücünü 6 ildən 10 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir.